Kanada Erməniləri Milli Komitəsinin Facebook səhifəsində bir gün əvvəl Küya Azərbaycanın Qarabağın mülki erməni əhalisinə təcavüz etməsi ilə bağlı yalan yazı dərc edilib. Kanadadakı erməni diasporunun nümayəndələri geniş miqyaslı anti-Azərbaycan təxribatını Azərbaycanın mülki erməni əhalisinə qarşı dırnaqarası təcavüzü kimi təqdim etməyə çalışırlar. Erməni təbliğatçıları sübut kimi Azərbaycanın Bərdə şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən atəşə tutulması zamanı yaralanan mülki vətəndaşın fotosunu dərc edərək Azərbaycan mülki obyektləri atəşə tutur başlığı ilə yalan məlumat yayıblar. Bu foto Anadolu Agentliyinin əməkdaşı Onur Çoban tərəfindən çəkilib. Şəkil 8 oktyabr 2020-ci ildə Vətən müharibəsi zamanı lentə alınıb. Fotoda zərər çəkənin Azərbaycanlı olmasının daha bir sübutu Azərbaycan dövlət nömrə nişanlı olan avtomobildir. Qeyd edək ki, 2020-ci il oktyabrın 8-də Ermənistan silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozaraq mülki əhaliyə qarşı terror aktları həyata keçirib və Bərdə şəhərini artilleriya atəşinə məruz qoyub. Düşmənin Toçkovu kompleksindən atəşə tutması nəticəsində mülki əhaliyə və infrastruktura ciddi ziyan dəyib. Ümumiyyətlə Ermənistan hökumətinin göstərişi ilə təkcə Bərdə deyil, həm də Gəncə, Yevlax, Beyləqan, Tərtər, Qəbələ, Goranboy, Ağcabədi, Xızı və Azərbaycanın digər şəhər və rayonları ballistik raketlərdən və digər ağır artilleriya qurğularından atəşə tutulub. Hərbi təcavüz nəticəsində 12-si uşaq, 27-si qadın olmaqla ümumilikdə 93 mülki şəxs həlak olub. 12.292 yaşayış və qeyri-yaşayış sahəsinə, o cümlədən 288 avtomobilə ziyan dəyib.